Sabiq Mədəniyyət Naziri Əbülfəz Qarayevin ölkədən çıxışına qadağa qoyulması ilə bağlı məlumat yayılıb. Xəbər zamanı xəbər verir ki, məsələ ilə bağlı unikal.org-a açıqlama verən Əbülfəz Qarayev yayılan xəbərlərin həqiqəti əks etdirmədiyini bildirib. Mənim harasa getmək niyyətim yoxdur. Oturmuşam evdə, elmi işlərlə məşğulam. Ölkədən çıxmağıma heç bir məhdudiyyət qoyulmayıb. Biz hüquqi dövlətdə yaşayırıq. Hər hansı bir məhkəmə qərarı olarsa, mənə cərimə yazılarsa, ondan sonra məsuliyyət daşıyacağam. Mən 26 il nazir işləyib dövlət üçün çalışmışam. Prezidentin, xalqın yolunda çalışmışam. Bu dövrdə nə edə bilmişəmsə etmişəm. Nə edə bilməmişəm, harada da səhvlərim olubsa, günahını daşıyıram.